Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Bakı Şəhər Xətai Rayon Məhkəməsinin STS şirkəti Sahil D Kompaniya MMC-nin təsisçisi. Dələduzluq faktlarına görə əvvəllər məhkum edilmiş İbrahimov Sahib Hüseyin oğlunun yenidən oxşar xarakterli cinayət əməlləri törətməsinə dair xüsusi qərarı əsasında 2021-ci ilin yanvar ayından başlayaraq Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində araşdırma aparılmaqla Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Bu barədə Baş Prokuror məlumat yayıb. Eyni zamanda həmin özəl təşkilatların vəzifəli şəxsləri barəsində Kommersiya Bankından daxil olmuş materiallar da qeyd edilən cinayət işinə əlavə edilməklə iş üzrə zəruri istintak hərəkətləri həyata keçirilib. Hazırda Sahib İbrahimovun digər qanunsuz hərəkətləri barədə daxil olmuş çoxsaylı müraciətlər əsasında intensiv istintak hərəkətləri aparılır. İstintakın gedişatı və nəticəsi barədə ictimaiyyətə ətraflı məlumat veriləcək. Qeyd edək ki, Sahib İbrahimov Diasporla İş Üzrə Dövlət Komitəsinin keçmiş rəhbəri Nazim İbrahimovun qardaşıdır. Ermənistanın baş naziri Nikol Paşinyanın komandası hazırda Azərbaycanla dostluq və əməkdaşlıq haqqında razılaşmaya hazırlıq görür. Yəni bu, sülh razılaşması deməkdir. Bu sözləri Ermənistanın Vatikandakı keçmiş səfiri Mikhail Minasyan deyib. O bildirib ki, bu razılaşmanın tamamlanması üçün Paşinyana parlament lazımdır. Paşinyan da buna iyun seçkisi vasitəsilə nail olmaq istəyir. Bu işdə o bütün xarici oyuncuların Türkiyənin, Rusiyanın, Azərbaycanın, susmuş ABŞ-ın, Fransanın və Britaniyanın dəstəyindən yararlanır. Hətta Soros Globalist layihəsi belə bu prosesi dəstəkləyir. Deyə Minasyan bildirib. Artıq bir müddətdir ölkədə 44 günlük vətən müharibəsində Ermənistan tərəfindən Şuşaya atılmış İskəndər M raketləri barədə məsələ müzakirə mövzusuna çevrilib. Siyasətçilər, hərbi ekspertlər Şuşada tapılan raket qalıqlarının Ermənistan ordusunun hərbi arsenalında olmadığını vurguluyor. Belə olan halda da suallar haqlı olaraq raketlərin istehsalçısı olan Rusiyaya qarşı yönəlir. Rəsmi Moskva isə bugünədək tapılmış raket qalığı ilə bağlı Azərbaycana rəsmi açıqlama verməyib. Kremlin Nümayəndəsi Dmitri Peskov Bakının bəyanatlarını şərh edərək, Qarabağ münaqişəsində İskəndər raket kompleksləri tətbiq edilmədiyini təkrarlasa da, daha sonraki açıqlamasında bu məsələnin iki ölkənin hərbi qurumları arasında sıx şəkildə müzakirə olunduğunu bildirmişdi. 25 fevralda isə Rusiya Müdafiə Nazirliyi İskəndərin Dağlıq Qarabağdakı hərbi münaqişə zamanı istifadə olunmadığını bildirmişdi. Şöbə nümayəndəsi raketlərin hamısının Ermənistanın hərbi anbarlarında olduğunu qeyd etmişdi. Ancaq məlum olub ki, bu raket komplekslərinin Rusiya tərəfindən Ermənistana verilməsi hələ 3 il əvvəl Rusiya mətbuatında öz təsdiqini tapıb. Belə ki, 2018-ci ildə Ermənistanın yenicə baş naziri olmuş Nikol Paşinyanın Rusiya səfəri ərəfəsində Kommersant nəşrində dərc olunmuş məqalədə Rusiyanın 2016-cı ildə Ermənistana İskəndər M raket komplekslərini satdığı qeyd olunub. Ukraynanın erməni əsilli Daxili İşlər Naziri Arsen Avakov könüllərə müraciətində deyib ki, Putinin ordusu yenə qapımızın ağzındadır. O könülləri 2014-cü ildəki kimi yenidən vətəni qorumağa səsləyib. Kreml yenidən Ukrayna sərhədinə qoşun yığır və yeni təcavüzkər siyasətlə ölkəmizi təhdid edir. Biz öz torpağımızdayıq və onu qoruyacağıq, deyə o bildirib. Qeyd edək ki, son günlər Rusiyanın ordusunun sərhəddə cəmləməsi Ukrayna ilə gərginliyi daha da artırıb. Avropanın 3 nəhəng ölkəsi ortaq açıqlama yayıb. Belə ki, Fransa, Almanya və İngiltərə İranın yüksək dərəcədə zənginləşdirilmiş uran istehsalı ilə bağlı ortaq açıqlama yayıb. Onlar birgə açıqlamada İranın uranı mülki ehtiyacdan daha yüksək səviyyəyə qədər zənginləşdirərək nüvə silahı istehsalı istiqamətində təhlükəli bir addım atdığını bildirib. Dinc məqsədlər üçün İranın bu səviyyədə uranı zənginləşdirməsinə ehtiyac yoxdur. İranın Natanz nüvə obyektinə əlavə min sentrifuqa qurmağı planlaşdırdığı və bunun uranı zənginləşdirmə imkanlarını əhəmiyyətli dərəcədə artıracağı ilə bağlı narahatlığımızı dilə gətiririk deyə açıqlamada bildirilib.
bildirək ki, İran uranın zənginləşdirməsini 60%-ə qaldıracağını, hətta 90% zənginləşdirmə imkanının olduğunu da elan edib. Bugün Windsor qəsrində Britaniya kraliçası, 2-ci Yelizavetanın həyat yoldaşı Edinburgh Hersoqu Filiplə dəfin mərasimi keçirilir. Bu barədə Daily Mail bildirib. Edinburgh Hersoqu Filip aprelin 9-unda Windsor qəsrində vəfat edib. Koronavirus pandemiyası ilə əlaqədar dəfin mərasimi məhdud sayda insanın iştirakı ilə keçirilir. Mərasim Britaniya televiziyası ilə translasiya edilir. Böyük Britaniyanın baş naziri Boris Johnson dəfində iştirak etmir. Qeyd edək ki, Şahzadə Filip aprelin 9-unda 100 illik yubileyinə 2 ay qalmış dünyasını dəyişib. O, Britaniya tarixində ən görkəmli monarxlardan biri olub. Aprelin 18-də Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, cənub küləyi gündüz mülayim şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 9-13 dərəcə, gündüz 18-22 dərəcə isti, Bakıda gecə 11-13 dərəcə, gündüz 19-21 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunundan 761 mm civə sütununa enəcək. Nisbi rütubət gecə 70-80, gündüz 50-55% olacaq. Aprelin 18-də Azərbaycan rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı, dolu düşəcəyi ehtimalı var. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 8-12, gündüz 22-27 dərəcə isti, dağlarda gecə 3-8, gündüz 10-15, bəzi yerlərdə 18-20 dərəcə isti olacaq. Aprelin 18-də Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da meto həssas insanlar üçün əsasən əlverişlidir. Bax belə, bugünlük və bu saatlik bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.